Bakı-Tbilisi Ceyhan Neft Boru Kəmərinin tam istismara verilməsindən 16 il ötür. Bu illər ərzində boru kəməri vasitəsilə 463 milyon tondan çox Azərbaycan nefti Xəzərdən Aralıq dənizinə nəql olunub. Bu il Azərbaycanın nominal qeyri neft müdaxilə məhsulunun dəyəri 19%-dən çox artaraq 68,5 milyard manata çatacaq. Avro zəifləyir, ekspertlər isə həyəcan təbiri çalır. Avronun zəifləməsi Avropadan Azərbaycana idxal edilən məhsulların xərcinə təsir edə bilər. Ay 95 premium markalı benzinin qiymətində dəyişiklik edilib. Axşamınız xeyir, İqtisadiyyat Xəbərləri efirdə studiyada mənim Namiq Əliyev. Bu və ya digər xəbərlərin təfərrüatı barədə az sonra öncə iqtisadi xülasəni izləyək. Bakı-Tbilisi-Ceyhan neft boru kəmərinin tam istismara verilməsindən 16 il ötürü 3 dənizin əfsanəsi hesab edilən BTC 3 ölkənin ərazisindən keçərək 1768 kilometr məsafəyə uzanan dünya səviyyəli bir boru kəməridir. Energetika Nazirliyindən bildirilib ki, beynəlxalq bazarlara təhlükəsiz və etibarlı çıxışı təmin edən Bakı-Tbilisi-Ceyhan kəmərinin ötürücülük gücü gündəlik 1,2 milyon barildir. 2006-cı ilin iyulun 13-dən indiyə qədər bu boru kəməri vasitəsilə 463 milyon tondan çox Azərbaycan nefti Xəzərdən Aralıq dənizinə nəql olunub. Ölkə üzrə pensiyalar iyulun 15-də tam ödəniləcək. Dövlət Sosial Müdafiə Fondundan bu barədə məlumat verilib. Bu il üzrə verilməsi nəzərdə tutulan 200 manat maddi yardımın növbəti rüb üzrə ödəniləcək 50 manatı da iyul ayının pensiyasının üzərinə əlavə olunacaq. Güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyaları ödəniləcək. Məşğulluq sahəsində gender bərabərliyi mövzusunda Vətəndaş Cəmiyyəti institutları ilə görüş keçirilib. Görüşdə bütün iş və peşə sahələrində qadın əməyindən istifadənin mümkünlüyünə diqqət çəkilib. Müxtəlif qeyri-hökumət təşkilatlarının, aidiyyatı qurumların nümayəndələrinin iştirak etdiyi müzakirələrdə dünya təcrübəsinə nəzər salınıb. Ölkəmizdə məşğulluq sahəsində gender bərabərliyinin qorunması istiqamətində görülən işlərdən danışılıb. Ukrayna limanlarında qalan taxılın dünya bazarlarına çıxarılması məsələsi İstanbulda müzakirə olunur. Türkiyə, BMT, Rusiya və Ukrayna nümayəndə heyətləri böhrandan çıxış yollarını tapmaq üçün ilk dəfə dəyirmi masa ətrafında toplanıb. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar toplantıdan əvvəl verdiyi açıqlamada ərzaq böhranının həlli istiqamətində diplomatik danışıqların müsbət məcrada irəlilədiyini bildirib. O, Türkiyə, Rusiya və Ukrayna arasında birbaşa təmasların qurulduğunu diqqətə çatdırıb. Bugünkü görüşün əsas müzakirə mövzusu isə Ukrayna taxılını dünya bazarlarına daşıyan gəmlərin hərəkət marşrutu və təhlükəsinin təmin olunmasıdır. Ukraynanın Xarici İşlər Nazirliyinin İspaniyanın El País nəşrinə verdiyi məlumatda qeyd olunub ki, taxıl böhranının aradan qaldırılması istiqamətində Rusiya ilə anlaşmaq üzrədilər. Azərbaycanın hava limanlarında sərnişin axını pandemiyadan əvvəlki göstəricilərə yaxınlaşır. Belə ki, bu ilin əvvəlindən Azərbaycanın beynəlxalq hava limanlarında ümumi sərnişin axını 2 milyon nəfəri ötüb. Heydər Əliyev beynəlxalq hava limanından bildirilib ki, təkcə iyun ayında hava limanlarında 530 min nəfərə xidmət göstərilib ki, bu da pandemiyadan əvvəl 2019-cu ildəki göstəricinin 96%-ni təşkil edir. Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin tərkib hissəsi olan Bakı-Quba-Rusiya Federasiyası ilə dövlət sərhəddə yeni avtomobil magistralının Xızı rayonunun Yaşma və Giləzi qəsəbələri arasında yerləşən 30 kilometrlik birinci hissəsi üzrə tikinti işləri başa çatdırılıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən verilən məlumata görə layihə üzrə 4 körpü və yol ötürücüsü, 5 yolaltı keçidin tikintisi aparılıb. Bu il Azərbaycanın nominal qeyri neft müdaxili məhsulunun dəyəri 19%-dən çox artaraq 68,5 milyard manata çatacaq. Beynəlxalq Valyuta Fondunun Azərbaycan hökuməti ilə mayın 25-dən iyunun 7-dək 4-cü maddə üzrə aparılmış məsləhətləşmələrinin yekunlarına dair bəyanatında belə deyilir. Fondun proqnozuna görə 2023-cü ildə nominal qeyri neft müdaxili məhsulu 77,7 milyard manat, 2024-cü ildə 86,1 milyard, 2025-ci ildə isə 93,6 milyard manat olacaq.
Respublikanın müxtəlif rayonlarında taxıl biçini davam etdirilir. Dövlət Toxum Fondunun agronom və mütəxəssisləri tərəfindən toxumluq sahəsində aparılan monitorinqin nəticələrinə görə fermerlər bu il yüksək məhsul əldə ediblər. Ərzaq təhlükəsizliyinin təmini istiqamətində yüksək məhsuldarlıqlı toxumçuluq təsərrüfatlarının yaradılması üzrə işlər aparılır. Sahənin inkişafı ilə bağlı son illərdə ölkənin 5 bölgəsində müasir tipli toxum emalı müəssisələri yaradılıb. Toxumçuluq üzrə təcrübə təsərrüfatlarının maddi texniki bazası müasir avadanlıqlarla təchiz olunub. Çünki bu sahədə fəaliyyətin səmərəli təşkili kənd təsərrüfatı bitkilərinin məhsuldarlığının və keyfiyyətinin yüksəldilməsinə əhəmiyyətli dərəcədə təsir göstərir. Kənd təsərrüfatı bitkilərinin becərilməsində yeni yaradılan sortlardan və sertifikatlı toxumlardan istifadə edilməsi məhsuldarlığı 20-30% artırır. Səpin zamanı xüsusi reproduksiyası güclü olan toxumlara üstünlük verilmiş. Belə ki, burada Rusiya Federasiyasının Elmi Tədqiqat İnstitutundan gətirilmiş Qrom, Tanya, Alekseyeviç, Bezostaya 100 sortlarından istifadə olunmuş və o cümlədən bizim yerli sortlardan Qırmızı Gül, Qobustan və Fatimə sortlarından istifadə etmişik. Bu il bildiyiniz kimi dünyada quraqlığın keçməsi, o cümlədən də Azərbaycanda da quraqlığın üstünlük təşkil etməsinə baxmayaraq biz işlərimizi günün tələbi səviyyəsində qurmuşuq. Yüksək məhsuldarlıq əldə edilən taxıl sahələrində xəstəlik və ziyanvericilərə qarşı kimyəvi mübarizə və aqrotexniki tədbirlər düzgün və vaxtında aparılır. Mütəmadi olaraq təsərrüfat sahibləri ilə maarifləndirici söhbətlər aparılır. Məlumat üçün bildirək ki, il ərzində Dövlət Toxum Fondu tərəfindən Şabran, Xaçmaz, Şəki, Ağcabədi, Qobustan, Füzuli, Beyləqan, Göygöl, Tovuz, Gədəbəy rayonlarında toxumluq sahələrə baxış keçirilib. Əli Rızayev, Röya Qarabağlı, İqtisadiyyat Xəbərləri. Azərbaycanda AI-95 premium markalı benzinin qiymətində dəyişiklik edilib. AI-95 premium markalı benzin 0,14 manat bahalaşıb və yeni satış qiyməti 2 manat təşkil edir. Buna qədər litri 1,16 manatdan satılan benzinin qiymətinin artmasına səbəb isə dünya bazarlarında müşahidə olunan qiymət artımıdır. Belə ki, AI-95 premium markalı benzinin ölkəmizdə istehsal olunmadığı üçün xaricdən idxal edilir. Məhsulun İdxal dəyərinin artması onun ölkəmizdəki satış qiymətlərinin də artmasına səbəb olub. Ümumiyyətlə, AI-95 markalı benzinin qiyməti qlobal bazardakı neft qiymətlərindən birbaşa olaraq asılıdır. Azərbaycanda kütləvi şəkildə istifadə olunan AI-92 markalı benzinin qiymətində isə heç bir dəyişiklik edilməyib. Rusiya qaz böhranı fonunda şimal axınının müvəqqəti dayandırılıb. Qazpromdan verilən məlumata görə, qaz kəmərinin işi iyulun 11-i səhər saatlarından planlı baxış üçün saxlanılıb. Rusiyanın bu addımı isə qlobal enerji bazarları və bu ölkə qazının ən böyük idxalçısı olan Avropa İttifaqı ölkələrində bir mənalı qarşılanmayıb. Ekspertlər isə hesab edirlər ki, yaranan situasiya Avropanın enerji təhlükəsizliyində xüsusi çəkisi artmaqda olan Azərbaycanın etibarlı partnyor kimi əhəmiyyətinin növbəti göstəricisi sayılmalıdır. Məlumata görə planlı baxış iyulun 21-i səhərə qədər davam edəcək. Bundan başqa şimal axını üzrə işlər zamanı Rusiya qazının qərbi və mərkəzi Avropa ölkələrinə tədarükü üçün yeganə marşrut Ukrayna ərazisindən keçən yalnız bir tranzit xətti olaraq qalır. Qazpromdan bildirilib ki, Ukrayna tərəfi son vaxtlar təxminən gündəlik 40 milyon kubmetr həcmində ərizələri təsdiqləyib. Qaz kəmərinə texniki baxış üçün profilaktik dayanmalar ildə bir dəfə həyata keçirilir. Bu isə qaz hasilatı və çatdırılmasının bütün zəncirinə təsir göstərir. Məhz buna görə də Avropa İttifaqında, xüsusilə də Almaniyada hesab edirlər ki, enerji şantajı fonunda Rusiya təmiri bəhanə gətirərək təchizatı tamamilə dayandıracaq. Bu, Rusiyanın növbəti qaz şantajından başqa bir şey deyil. Görünən budur ki, Rusiya növbəti zərbəyə hazırlaşır. Səbəb sadədir. Biz Ukraynanın tərəfindəyik. Düşünürəm ki, bundan da pis ssenarilərə hazır olmalıyıq. Almaniyanın narahatlığının əsaslı səbəbləri var. Belə ki, iyunun ortalarında Rusiyanın qaz inhisarçısı Gazprom şimal axını bir boru kəməri ilə Almaniyaya qaz tədarükünə əhəmiyyətli dərəcədə azaldıb və bunu Almaniyanın Siemens konserni tərəfindən idarə olunan avadanlıqlarının təmirinin gecikməsi ilə izah edib.
Yaranan mənzərə Avropanın enerji daşıyıcıları və karbohidrogen ehtiyacının ödənməsində Azərbaycanın əhəmiyyətinin yenidən gündəmə gəlməsi deməkdir. Belə ki, ölkəmizin etibarlı partner olması dəfələrlə beynəlxalq maliyyə qurumları və siyasi təşkilatlar tərəfindən etiraf edilib. Görürük ki, Azərbaycan bu istiqamətdə ən stabil ölkələrdən biri hesab olunur. Və öz öhdəliklərini istər ixracla bağlı və istərsə də istehsalla bağlı davamlı olaraq yerinə yetirməkdədir. Və sözün həqiqi mənasında Avropa Birliyi dəfələrlə bunu qeyd edib, qardaş Türkiyə dəfələrlə bunu qeyd edib ki, Azərbaycan öz öhdəliklərinə sadiq olan ölkələrin əvvəlində gəlir. Azərbaycan bugün dünyada tərəfdaşları üçün ən etibarlı və sabit qaz təchizatçılarından birinə çevrilib. Ölkənin uzun müddətli hədəflərindən biri də strateji tərəfdaşlığın böyüdülməsi, enerji səmərəliliyinin yüksəldilməsi və sənaye bazalarının artırılmasıdır. Təkcə Zəngəzur dəhlizində görülən bütün işlər onu deməyə əsas verir ki, Azərbaycan bütün tərəfdaşları üçün ən etibarlı partnyorlardan biridir. Çünki bu dəhlizdə təkcə yüklər deyil, eyni zamanda qonşu ölkələrə enerji daşıyıcılar da ixrac olunacaq. Rövşən Əliyev, Sehraj Azadoğlu, İqtisadiyyat Xəbərləri. Yay mövsümündə əksər insanlar istirahət üçün bölgələrə üz tutur. Bununla yanaşı dincəlmək üçün Bakının dəniz kənarı istiqamətlərini seçənlər də az deyil. Buna görə də yay aylarında bağ evlərində tələbat artır və qiymətlər yüksəlir. Mövzunu əməkdaşımız Səbuhi Vaqifoğlu araşdırıb, gəlin izləyək. Hazırda bağ evlərinin satış qiymətlərində 4%-ə yaxın azalma müşahidə olunur. Amma kirayəsində 2% artım qeyd alınıb. Bu, Bakı şəhərinə aid statistikadır. Ümumiyyətlə, bağ evlərinin kirayəsi mövsümü xarakter daşıyır. Bu mövsüm may ayının sonlarından başlayır və avqusta qədər davam edir. Avqust ayında isə tələb azalmağa doğru gedir. Qiymətlərə gəlincə isə... Orta qiymət, demək, 1 kvadrat metrə ilə 7,77% demək, təşkil edib orta qiymət. Artım burada demək olar ki, yoxdur. 0%, yəni belə bir artım yoxdur. İmumi bağ evinə götürsək, orta qiymət təşkil edib 1757 manat. Demək, ötən ilin eyni dövrü ilə müqayisədə 0,6% artım var. Amma ay ərzində isə 9,33% artım var. Ekspertlərin sözlərinə görə tələbat əsasən hovuzu və bağçası olan evlərədir. İstirahət zonasını əhatə edən, paytaxta yaxın olan ərazilərdə də kirayə evlərin qiyməti baha təklif olunur. Ötən illərə nisbətən hal-hazırda Bakı və Abşeron ərazisində yerləşən bağ evlərinə tələbat nisbətən azalmışdır. Bu, həmin evlərin satış qiymətlərində, həm də kirayələrdə daha çox hiss olunur. Əvvəlki illərə nisbətən paytaxt sakinləri və bölgənin digər sakinləri paytaxt Bakıda deyil, Azərbaycanın digər bölgələrinin turistik zonalarda istirahət etməyə daha çox üstünlük verirlər. O baxımdan hal-hazırda Bakı ətrafı, dəniz kənarı bağ evlərində, kirayə qiymətlərində enbələri müşahidə olmasına bərabər həmsinin ciddi müştəri qıtlığı da hiss olunur. Hazırda bağ evlərində kirayə qiymətlər gündəlik 70 manatdan 500 manata qədər, aylıq qiymətlər isə 500 manatdan 10.000 manata qədər dəyişir. Nəzərə alsaq ki, regionlarda qiymət artımı əsasən iyun ayının ikinci yarısından başlayır. Yəni, hazırki qiymətlər növbəti günlərdə bir qədər də bağlaşa bilər. Səbuhi Vaqifoğlu, Urfan Əliyev, İqtisadiyyat Xəbərləri. Belə əziz tamaşaçılar, bugünlük də bu qədər. Azərbaycan televiziyasının efiri isə həmkarım Dilarə Səlimin təqdimatında ATV xəbərinin əsas buraxılışı ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.